Körpəsinə ana südü verən qadınların döş xərçəngi riski azalır. Tədqiqatlar göstərir ki, qadın nə qədər uzun müddət körpəsini ana südü ilə qidalandırırsa, ağır xəstəliklərə düçar olma ehtimalı da bir o qədər aşağı səviyyədə olur. Əmizdirmə körpənin qidalanması və inkişafındakı rolu ilə bərabər anaya da kifayət qədər faydalıdır. Bu qoruyucu təsir ana südü zamanı baş verən hormonal dəyişikliklərlə, məsələn, ovulyasiyaya, yəni yetkin follikulun qırılması nəticəsində yumurtalıq hüceyrələrinin uşaqlıq borusuna buraxılmasına təsir edir və bu da qadının estrogenə məruz qalmasını azaldır. Bu prosesdə iştirak etdiyi düşünülən bəzi bioloji amillərə, ana südü zamanı immunoloji modulyasiyaya, döş toxumasının differensiyası və xərçəngin inkişafının qarşısını almağa kömək edə biləcək potensial zədələnmiş hüceyrələrin axması daxildir. 30 ölkədə aparılan 47 epidemioloji tədqiqatın məlumatlarının birləşdirilmiş təhlilinə əsasən, döş xərçəngi riski hər 12 ay ana südü ilə qidalanma üçün 4,3% və hər təbii doğuş üçün isə 7% azalır. İsti havalarda maşına minən kimi kondisioneri yandırırsınızsa, bu xəbərimiz sizin üçündür. Maşına minən kimi pəncərələri açıb salonu havalandırmadan kondisioneri yandırırsınızsa, hətta xərçəngə səbəb ola biləcək fəsadlar sizi gözləyir. Gün altında isinən maşının içərisində havalandırmadan kondisioneri yandıran kimi zəhərli maddələr maşının salonuna dolmağa başlayır. Kondisioner yananken maşının salonuna dolan bu qazlar həm böyrəklərinizə, qaraciyərinizə və hətta sümüklərinizə qədər işləyir. Bundan sonra halsızlıq, baş gicəllənmə və yorğunluq kimi hallar müşahidə olunmağa başlayır. Bəs isti havalarda maşında kondisionerdən necə istifadə eləməliyik? Maşına oturan kimi və yaxud da oturmamışdan əvvəl qapını və pəncərələri tamamilə açaraq havalanmasını gözləməlisiniz. Daha sonra qapını və pəncərələri açıb bir müddət maşını havalandırdıqdan sonra kondisioneri rahatlıqla yandıra bilərsiniz. Amma qətiyyən isti havada günəş altında qalan maşına əyləşən kimi birinci kondisioneri yandırmayın. Bütün alkoqollu içkilərin ən təhlükəlisi pivədir, çünki pivənin tərkibində fitoestrogenlər var. Bu sözləri Rusiyalı dövlət xadimi Viktor Yefimov deyib. O bildirib ki, fitoestrogen mayotu və buğdanın birləşməsindən əmələ gələn maddədir. Qadın orqanında estrogenlər var, qadının reproduktiv orqanıdır, lakin onlar təbii estrogendir. Bir qadın davamlı olaraq pivə içirsə, o zaman hormon istehsal mexanizmi bloklanır və kişiləşmə prosesi başlayır. Bədənində və səsində dəyişikliklər baş verir. Kişi davamlı olaraq pivə içirsə, əksinə qadınlıq hormonları üstünlük təşkil edir. Yuvarlaq bədən formaları, şişkinlik və təəssüf ki, kolostrum, yəni süd vəzilərində yaranan sarımtıl rəngə sıx konsentrasiyaya malik, yüksək protein və antikor ehtiva edən ilk süd vəziləri inkişaf etməyə başlayır. Yuxusuzluq məlumatı yadda saxlamağı son dərəcə çətinləşdirə bilər. Sıçanlar üzərində aparan tədqiqatlar beyində mövcud olan yaddaşın formalaşma prosesini öyrənməyə müvəffəq olub. Nature jurnalında professor Kaurosh Mabaudinin rəhbərliyi etdiyi araşdırma hipokampusdakı nöronlara, beynin dərinliklərində yaddaşın formalaşmasında iştirak edən dəniz atı şəklində quruluşu təqdim edib. Müəyyən olub ki, ada dalğası adlanan elektrik fəaliyyətinin bir növü istirahət və yuxu vəziyyətlərində bir neçə saat ərzində hipokampusdan bir neçə saniyədən bir yayılır. Tədqiqatçılar bu pulsasiyaların nə qədər sinxron olduğu və beynin bir hissəsindən digərinə məlumat yayaraq nə qədər yayıldığı ilə maraqlandılar. Yenidən aktivləşdirmə və geri qaytarma yaddaş üçün vacib olduğundan, nəticələr yuxusuzluğun yaddaşa zərərli təsirini nümayiş etdirir. DIBA komandası yuxu təzyiqin yaddaşa təsirini öyrənməyə davam edəcəklər. Şirkət rəhbərləri başa düşməlidir ki, güclü sağlam menecerlər biznesin dayaq sütunlarıdır. Daimi tənqid və mübarizə şəraitində işçilərin gücünü yersiz mətləblərə sərf etdikdə, onların iş bacarıqları minimuma inir. Ona görə də müdürlər kollektivdə maksimum potensialla işləyən personal istəyirsə, onların iş şəraitinin, psixoloji rahatlığının təminatçısı olmalıdır. Bu sözləri STV ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor Verilişində Baku City Hospitalın psixiatrı Həlimə Qəmərlinskaya deyib. Daha güclü, daha səriştəli, daha belə deyək, peşəkar olan əməkdaşa hücum, psixoloji təzyiq. Bunu mən tez-tez görürəm.
Mən özüm də olmuşam o təzyiqin qurbanı. Sadəcə psixoloji olaraq belə zəif deyildim ki, o təsirlər mənə təzyiqlər negativ təsir göstərsin. Yəni amma hamı eyni deyil axı. Yəni hamı o psixoloji cəhətləri başa düşmür. Həqiqətən özündə günah başlayır axtarmağa, öz güvən düşür, iradə düşür, hansısa hədəflərə çatmaq bu necə deyək, o qüvvə itir. Çox vaxtı necə fokuslana bilmir. Sən cəbhəyə gəlmişsən, yoxsa hədəflərə çatmağa gəlmişsən? Bəli. Çox vaxtı mobbing necə formada bir üzə verir? Məsələn, birləşirik, tutalım ki, nahara gedirik. Birdən də tam Günel xanımı çağırmırıq. Sonra Günel xanım deyir ki, mən niyə demisən? O yaddan çıxdın. Biz getdik. Ya da ki, email gəldi çox vacib bir məlumatla. Günel xanıma göndərilmədi. Soruşursuz, mən niyə bilmirəm dəyişikliklər barədə? Oy, maili yaddan çıxdı adres tərəfindən yazmağa sizin adresinizi, emailinizi. Və yaxud giririk rəhbərin yanına, deyirik ki, bu nəyə lazımdır? Oturmuşduq, yaxşı işləyirik, bu təzə əməkdaşı Günel xanımı gətirmiş. Nə verir o şirkətə? Ancaq elə ora-bura gəzir, yalandan hayküy salır və s. bir işi yox, nəticəsi yox. Və başlayırıq yavaş-yavaş Günel xanımın nüfuzunu rəhbərin gözündə salmağa, aşağı salmağa. Bir dedik, iki dedik, Həlimə girdi, digər əməkdaş girdi, o girdi, bu girdi. Artıq rəhbər deyir ki, həqiqətən nəyə lazım idi? Və oca bir necə deyək, yanaşma formalaşır. Yaranır, formalaşır ki, negativ. Siz də hiss edirsiniz. İndi siz birbaşa Həliməni günahlandıra bilməz, mən sizə qarşı heç bir təhqir etmədim, heç bir aqresiv davranış etmədim. Həlimə Qəmərlinskaya zəhərli iş münasibətləri mövzusunda danışarkən həm müdirlə əməkdaşlar, həm də həmkarlar arasında psixi sağlam olmayan zəhərli münasibətləri təhlil edib. Verilişi Medical Media Life YouTube kanalından izləyə bilərsiniz. Saç çəkdirmək üçün Kahramanmaraşdan Qaziantepə gələn 45 yaşlı Yasin Dibo əməliyyatdan sonra dünyasını dəyişib. İnfarkt keçirdiyi bildirilən Dibonun yaxınları xəstəxana rəhbərliyindən şikayətlənib. Suriyə əsilli Yasin Dibo səhər xəstəxanada çəkdirdiyi şəkilləri mobil telefondan ailəsinə göndərib. Xəstəxana rəsimləri Yasin Dibonun ölümünü 5 saat sonra ailəsinə çatdırıb. İnfarktdan öldüyü bildirilən Dibonun ailəsi onun səhhətində heç bir problem olmadığını bildirib və polisə şikayət edib. 5 uşaq atası Yasin Dibonun cansız cəsədi yarıldıqdan sonra dəfn olunmaq üçün yaxınlarına təhvil verilib. Ağız boşluğu üçün məhlullar xərçəngə səbəb olur. Araşdırmaya görə mütəxəssislər bunlardan hər gün istifadənin xərçəngə səbəb ola biləcəyini bildirib. Belçikanın Antwerpen şəhərindəki Tropik Tip İnstitutunun tədqiqatçıları məşhur ağız yaxalayıcı vasitələri barədə xəbərdarlıq edib. Bu vasitələrin tərkibindəki spirtin kolorektal və özofagus xərçənginə səbəb ola biləcəyi qeyd edilib. Araşdırmanın müəlliflərindən biri olan professor Chris Kenyoni deyib ki, insanlar sözü gedən ağız yaxalayıcı məhsulları istifadə etməməyə çağırırıq. Futbolçular arasında depressiya, yuxusuzluq, qeyri-adekvat davranış və ölüm epidemiyası yayılıb. Alimlərin gəldiyi nəticə futbol dünyasını sarsıdıb. Milli Futbol Liqası təhlükəli qaydaları dəyişməmək, əyləncə şoularından pul qazanmağa davam etmək üçün alimlərin araşdırmalarına mani olmağa və məqalələrini qadağan etməyə çalışır. Cavan oğlanların beyni qocaların beyni ilə eyni göstəricilərə sahib olub. Buna xroniki travmatik ensefalopatiya deyilir. Bu xəstəlik bir çox idman növlərində çox sayılı xəsarətlər səbəbindən baş verir. Qida zəhərlənmələrinin müalicəsi üçün peyvənd hazırlanıb. Milli Tədqiqat Epidemiologiya və Mikrobiologiya Mərkəzi Qamaleya Milli Tədqiqat Epidemiologiya və Mikrobiologiya Mərkəzinin mütəxəssisləri botulizmin müalicəsi üçün yeni dərman hazırlayırlar. Bu haqda Mərkəzin İmmunobiotexnologiya Laboratoriyasının rəhbəri məlumat verib. O, qeyd edib ki, dərman botulizmin botulinum toksini A növü ilə zəhərlənmənin fövqəladə qarşısının alınması və müalicəsi üçün nəzərdə tutulub. Alimin sözlərini
xəbərinə görə dərman hazırda klinik sınaq mərhələsindədir və 2025-ci ildə tamamlana bilər. Laboratoriya rəhbəri onu da əlavə edib ki, bütün təcrübələr tamamlanıb. Qeyd edək ki, botulizm insandan insana keçməyən ağır qida toksiki infeksiyası qrupuna aid olan xəstəlikdir. Əsasən uzunsov və onurğa beyninin botulo toksinlə zədələnməsi ilə xarakterizə olunur. Xəstəliyin adı botulos, yəni kalbasa sözündən götürülüb. Botulizm düzgün konservləşdirilməmiş qida məhsullarının, balıq, ət konservləri, meyvə tərəvəz və s. qəbulu nəticəsində yaranır. Zombi heyvanlar adında yeni epidemiya yayılır. Cəmi 4 il əvvəl zombi marallarının görüntüləri bütün dünyanı şoka saldı. Hətta maralların qorxu və koordinasiya hissini itirdiyi barədə çoxsaylı video çarxlar yayıldı. Bəşəriyyətin tezliklə zombi apokalipsisi ilə üzləşəcəyi barədə söhbətlər də 2020-ci ildə başlanıldı. 2024-cü ilin əvvəlində xəstə heyvanların dəhşətli görüntüləri yenidən paylaşılmağa başlanıldı. Bu xəstəliyin simptomları zəif koordinasiya və bəbəksiz göz minası, dayanmadan ağız suyunun infrazı və qorxu hissinin itirilməsi, özlərini maşın və divarlara çırpması, üzlərində iri həcmli yaraların əmələ gəlməsi ilə müşahidə olunur. Hazırda bütün elm ictimaiyyəti bu vəziyyətin inkişafını dəhşətlə izləyir. Xəstəlik artıq başqa heyvanlara da keçir və xəstə maralların ətini yeyən insanın da zombiləşəcəyi güman edilir. Həmçinin qeyd edək ki, COVID-19-un da heyvanlardan daha dəqiq yarasadan yarandığı alimlər tərəfindən sübut olunub. Beyin xəstəliyi olan dağınıq skleroz daha çox cavanlarda rast gəlinir. Belə xəstələrdə isti hava səbəbiylə bədən temperaturunun artması xəstələrin vəziyyətini pisləşdirir. Bu sözləri STV Xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin nevroloq-refleksoterapevti Lüviyə Səlimova deyib. Belə xəstələrdə çox maraqlıdır ki, isti hava, bədənin istiliyinin artması, temperaturun artması bu xəstələrin vəziyyətini pisləşdirir. Yəni, ya xəstələrdə yeni yalançı atak dediyimiz simptomlar meydana çıxa bilər və yaxud da olan simptomları, məsələn, kimdəsə hər hansı bir xəstəlik vaxtı simptom var idisa, tutaq ki, görmə, müalicə vaxtı yaxşılaşmışdı. Yəni, bədənin istiliyinin ani artması vaxtı bu iki görmə dala qayıda bilir o müəyyən vaxt müddətində, yəni bədən sərinləşənə qədər. Və yaxud da əgər hər hansı bir xəstənin əlində keyməsi və zəifliyi var idisa, istinin təsirindən bu simptomu xəstə yenidən hiss edə bilər. Həmçinin həkim yay aylarında istilərdən qorunmağın yollarını da qeyd edib. Belə xəstələrdə məsləhətdir ki, isti havada əgər mütləq ki, günün altına çıxmalıdırlarsa, ümumiyyətlə birincisi günün elə vaxtı havaya çölə çıxsınlar ki, aktiv olmayan, yəni günəş şüalarının birbaşa aktiv olmayan bir vaxtı, daha sərin vaxtı. Bu ya səhər saatları, ya da axşam 6-dan sonra. Əgər mütləq ki, vacib bir işi var, mütləq çıxmalıdır, onda bu zaman çətirlərdən istifadə edə bilərlər. Əyinlərini kətan tərkibli, kətan sərin, açıq rəngli, sərin materialdan olan təbii materiallı geyimlərə üstünlük versinlər və yaxud da əgər hər hansı bir alış-veriş edəcəklərsə üstünlüyü kondisionerli məkanlara versinlər. Çünki doğrudan da istiliyin artması simptomların kəskinləşməsinə, xəstənin vəziyyətinin pisləşməsinə səbəb ola bilər. Və əgər imkan və şərait varsa, isti havalarda bədənin istiliyin artdığını hiss etdikdə tez-tez sərinləşdirici ya vannalar və yaxud da dənizə girmək imkanı varsa, dənizə tez-tez girə bilər və yaxud da sərin bir dəsmalla və yaxud da belə xəstələr çox vaxt buz paketləri daşıyır yanında, istiləşən kimi dəsmalını buza vurur və üzünü silir, əlini silir, boynunu silir. Yəni, burada məqsəd bədənin istiləşməsinin qarşısını almaqdır. Bu məsləhətlərə əməl etsəniz, isti yay aylarını daha rahat keçirəcəksiniz, deyə nevroloq vurğulayıb. Ölümcül ət yeyən bakteriya xəstəliyi sürətlə yayılır. Streptokok toksik şok sindromu kimi tanınan xəstəlik COVID dövründəki məhdudiyyətlərin aradan qaldırmasından sonra Yaponiyada kütləvi yoluxmalar qeydə alınır. Milli Yoluxucu Xəstəliklər İnstitutunun məlumatına görə Yaponiya bu il iyunun 2-sinə 977 yoluxma hadisəsi qeydə alınıb. Streptokok toksik şok sindromu adətən uşaqlarda şişlik və boğaz ağrısı kimi daha az şiddətli simptomlarla nəticələnir. Bundan əlavə, və
bu sindrom ağrı, şişlik, qızdırma, aşağı qan təzyiqi, toxuma nekrozu, tənəffüs çatışmazlığı, orqan çatışmazlığı və hətta ölüm də daxil olmaqla ağır tibbi fəsadlara səbəb ola bilər. Qeyd edək ki, 50 yaşdan yuxarı insanlar risk altındadır. Baş vermiş hadisəyə cavab olaraq, Hong Kong səlahiyyətliləri Yaponiyaya səfər edənlər üçün səyahət tövsiyələri verib, səyahətçiləri yüksək şəxsi giyena standartlarına riayət etməyə və hər hansı yaralara qarşı sayıq olmağa çağırıb. Gündəlik meditasiya ömrü uzadır, psixoloq İradə Hüseynova cavablayır. 100-dən çox tibetli rahib kosmosda meditasiyadan istifadə etmək üçün təyqata cəlb olunub. Beynin elektrik fəaliyyətinin öyrənilməsində iştirak edən rahiblər buddizmin ruhani lideri Dalai Lamanın dəstəyi ilə seçilib. Professor əlavə edib ki, təyqatlar Hindistanda akademik Svetoslav Medvedevin rəhbərliyi ilə aparılır. Onların 2025-ci ildə tamamlanacağı gözlənilir. Təyqatlar bu ilin yayında Roskosmos ilə bağlanmış hökumət müqaviləsi çərçivəsində aparılır. Bundan əlavə alimlər gündəlik yoga və meditasiyanın ömrü uzada biləcəyini müəyyən edib. Bununla bağlı STV xəbərə Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin psixoloqu İradə Hüseynova danışıb. Yoga isitmə hərəkətlərdir. Yoga hərəkətləri insanın bədənini açır. O kilitlənmiş o şeylər açır mərkəzi sinir sisteminin fəaliyyətinə, maddələr mübadiləsinin inkişafına. Dalınca gəlir nəfəs. Nəfəs bitdikdən sonra gəlir meditasiya. Bu üç kompozisiya bir arada insanın psixosomatik xəstəliklərinə, ağlına, idrakinə, ağıl, ruh, bədənin vəhdətidir. Bu üç prosesin birlikdə həyata keçirilməsi insanın ağlının, ruhunun, bədəninin vəhdəti, birliyi, harmoniyasıdır. Amma maddi bədənə bağlanmaqla, insan özündən ayrılmaqla, bu texnikaları etməmələrlə bunu pozur, emosionallıq yaranır. Emosional pozuntu yarananda insan ağlını itirir, insan hissləri ilə hərəkət eləməyə başlayır, səhv qərarlar verir. Psixoloq, yoga və meditasiyanın həm fiziki, həm də psixoloji faydalarının əhəmiyyətini xüsusilə vurğulayıb.